Müəllim, bir maraqlı məsələ haqqında da fikirlərinizi öyrənmək istəyəcəm. 2 həftə bundan əvvəl, sentyabr ayının 10-da məhsul stadionuna bir iki traktor falan yığdılar, ekskavator ki, buranı biz təmir edirik və bu fakt o hadisədən sonra baş verdi ki, Milli Şura Bakı Şəhər İcra Hakimiyyətinə sentyabr ayının 28-də miting keçirəcəyi ilə bağlı bir məktub göndərdi. Bu gün isə, yəni tam 2 həftə sonra, o ayın 10-u idi, bu gün də ayın 23-üdür. Orada fəhlələri də cəlb elədilər, işçiləri də cəlb elədilər və başladılar söküntü işlərinə. Bütün bu müddət ərzində də bir dayanmış orada, əsas texnikanı çəkmişdilər. Bir iki, belə deyək ki, qaltaq buldozer saxlamışdılar. Heç bir iş getmirdi və nəhayət bu gün başladılar. Yəni bu həftənin ilk iş günü ki, bu həftənin sonunda da Milli Şuranın mitinginin olacağı gözlənilirdi. Bu qərar qüvvəsində qalır mı ilk növbədə və hökumətin bu jestini necə qiymətləndirirsiniz? Bu həmin sizin göndərdiyiniz məktuba buldozerli bir cavabdır, yoxsa hələ bunu cavab saymaq olmaz? Bilirsiniz, Qənimət bəy, əvvəla biz müraciətimizdə heç məhsul stadionu göstərməmişik. Biz müraciətimizdə şəhərin əsasən mərkəz hissələrində olan və miting keçirtmək üçün, kütləvi aksiya keçirtmək üçün yararlı olan yerləri sadalamışıq və əslində Azərbaycan Konstitusiyasının Azərbaycan vətəndaşlarına, Azərbaycan xalqına verdiyi hüquqdan yararlanaraq xəbərdarlıq məktubu göndərmişik ki, bu meydanların birində biz miting keçirtməyə deməli qərar vermişik və o göstərilən meydanların içərisində, yerlərin içərisində məhsul stadionu yoxdur. Və bilirsiniz ki, bu məhsul stadionu ilə bağlı deməli orada o traktorların göndərilməsi, informasiya verilməsi, orada təmir işlərinin başlanması ilə bağlı və yaxud oranın dağıdılması, sökülməsi ilə bağlı. Mən sizə ədəbiyyat tariximizdən olan bir nümunəni vermək istəyirəm. Nə qədər ki sizin ədəbi bilikləriniz, şükür Allaha, ölkədə hamıdan çoxdur və ədəbiyyatı çox gözəl bilirsiniz. Bilirsiniz ki, vaxtilə məşhur milli ədəbiyyatımızın banisi Mirzə Fətəli Axundovun Aldanmış Kəvakib əsəri var idi. Və o əsərdə deməli ölkəyə hücum edən düşmənin qarşısını almaqdan ötürü tədbirlər planı müzakirə edir. Və o tədbirlər planı bugünkü Azərbaycan hökumətinin tədbirlər planı ilə üst-üstə düşür və görünür adamlar bu milli ənənəyə bir daha öz sədaqətlərini nümayiş etdiriblər və orada nə deyilir? Deyir ki, padşah sağ olsun, körpüləri dağıtmışıq ki, düşmən bizim ölkəyə keçə bilməsin. Yetişmək ərəfəsində olan taxıl zəmilərin tarimar etmişik ki, düşmən bu tərəfə keçəndən sonra taxıl ehtiyatı toplaya bilməsin. Kəndlərimizi viran qoymuşuq ki, düşmən bu tərəfə keçəndən sonra o kəndlərdən ərzaq toplaya bilməsinlər. Yəni, düşmən keçənə qədər öz ölkələrin viran edən bir padşahlığın vərəsəsidir bugünkü İlham Əliyev hakimiyyəti. Və bu ünvanla tək məhsul stadionun yox, o digər kütləvi aksiya yerlərini də şumlaya bilər və bu rejimdən nə desən gözləmək olar. Sabah necə deyərlər, biz eyni mənzərəni məsələn tutalım deyək ki, siyasi aksiyalar, kütləvi aksiyalar keçirtməkdən ötürü digər yerlərin də başına gəlməyəcəyinə heç bir ümidimiz yoxdur. Bilirsiniz, mən nə zaman bu Aldanmış Kəvakibdəki o mənzərə nə zaman mənim yadıma düşdü? Yadınızda var bu Azadlıq prospektində mənzil yanmışdı və o İlham Əliyev, deyəsən 15-ci ildə idi də, İlham Bəli. Əliyev müşavirə keçirdirdi və o nazirlərin orada verdiyi təkliflər o qədər dəhşətli şəkildə Aldanmış Kəvakibdəki mənzərəni əks etdirirdi ki, bir
bir nazir, səhv eləmirəmsə Fövqəladə Hallar Naziri, bu məlum oldu ki, Bakıda o üzlüklərdən çəkilən binalar çoxdur. Dedi ki, cənab prezident, o binaların hərəsinin yanında bir pajarını dayandırmışıq. Yəni, yanını söndürən maşın dayandırmışıq. Və bu adam da onu qəbul elədi. Yəni, heç bir reaksiya vermədi buna. Bu həmin o aldanmış kəvakibin 21-ci əsrdə təzahürü idi. Və bugünləri o məhsul stadionunun sökülməsi də miting olunana qədər miting yerinin viran edilməsinə köklənmiş bir münasibətdir. İndi məhsul olmasın, ayrı bir, deyək ki, məhsul olsun, ayrı bir stadion olsun və meydan olsun, şükür Allaha, Bakıda kütləvi aksiya keçirmək üçün kifayət qədər geniş meydanlar var və bu meydanların birində hökumət zəhmət çəkib Azərbaycan Konstitusiyasının, Azərbaycan xalqına verdiyi maddəni təsbit etməlidir və həmin aksiya keçirilməlidir və bu bir daha göstərir ki, görün mitinglər bunların canına necə dəhşətli qorxu salıb ki, indi icazə verilməməsinin ayrı bir yolu qalmadığı üçün aldanmış kəvakibdə olduğu üçün stadionu sökürlər. Amma stadionun sökülməsi bu vəziyyətdən çıxış yolu deyil. Ya referendum keçirdin, Azərbaycan Konstitusiyasının millətə verdiyi bu hüquqdan milləti məhrum edin. Əgər bu yoxsa Milli Şura məhsulda kütləvi aksiya keçirtməyə məhkum deyil. O ayrı bir şəhərin meydanlarında da bu aksiyanı keçirdə bilər və keçirtməyə qərarlıdır. Çünki ayın, yəni bu ilin yanvar ayının 19-undan sonra mütəmadi olaraq 10 ay müddətində, təxminən 10 aya yaxın bir müddətdə Azərbaycan hakimiyyəti antikonstitusion, gülməli, mənasız cavablarla konstitusiyanın müvafiq maddələrini pozub və Milli Şuranın mitinglərinə icazə verməyirdi. Əgər yadınıza gəlirsə, biz deyirdik ki, bu davamlı ola bilməz. Və görünür, Azərbaycan hakimiyyəti də bunu başa düşür və indi də bu söküntü işləri ilə mitinglərin qabağını almaq istəyir. Ancaq bu mümkün olmayacaq və Azərbaycan hakimiyyəti kütləvi aksiyaların keçirilməsi üçün şərait yaratmağa məcburdur. Azərbaycan xalqının bu hakimiyyətdən tələb edəcəyi çoxlu məsələlər var və o həmin məsələləri o mitinglərdə dilə gətirməlidir. Milli Şura bunun ancaq təşkilatçısıdır, onun iştirakçısı Azərbaycan xalqıdır, Azərbaycan millətidir, Azərbaycan əhalisidir və məğmun edilmiş, diz çökdürülmüş, iqtisadi cəhətdən iflas vəziyyətinə gətirilmiş Azərbaycan xalqı, vətəni yağmalanmış, yağmalanmış vətənin müdafiə xərcləri uğurlanmış Azərbaycan xalqıdır. Və ona görə də mitingdə tələb ediləcək bir çox məsələlər var ki, onun keçirilməsini zəruri edir və ona görə də miting keçirilməsi üçün Azərbaycan hakimiyyəti hər hansı bir bəhanə gətirmək fikrindən uzaq olmalıdır. Və bu davam edə bilməz. Artıq necə deyərlər, o məşhur misalda deyildiyi kimi divar qutarıbdır.